Yangın söndürənlərimiz Türkiyədə dəhşətli anlar yaşadı. Türkiyədə meşə yangınlarının söndürülməsinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ciddi təhlükə ilə üz-üzə qalıblar. Bunu əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, azərbaycanlı yangın söndürənlər yangının qarşısını almağa çalışarkən qəflətən alov şiddətlənib. Bu zaman onlar yangının düz mərkəzində olublar. Arkadaşlar hızlı! Arkadaşlar hızlı! Ha, maşından geçsin de ha.